İfadənin doğru olması üçün yüzlüklər mərtəbəsində sual işarəsinin yerinə hansı rəqəm təyin oluna bilər? 4000 neçə 129 ədədini ən yaxın minliyə yuvarlaq etməklə 5000 qiymətini almalıyıq. Deməli, bizə 5000-ə ən yaxın olan ədəd lazımdır. Yəni 5000-ə digər minliklərdən daha yaxın bir ədəd. Bizdə olan məlumata əsasən ədədimiz 4000 ilə başlayır. Biz yüzlüklər mərtəbəsindəki rəqəmi tapmalıyıq və ədədimiz 29 ilə bitir. Deməli, 0-dan 9-a qədər hansı rəqəmi yazsaq, bu ədəd digər minliklərə nisbətən 5000-ə daha yaxın ola bilər. Ən yaxın ehtimal oluna bilən minlik 4000-dir, çünki bizim ədəd 4 ilə başlayır. Deməli, bütün digər ədədlər 4000 və 5000 aralığında olacaq. Gəlin, bunu ədəd oxu üzərində təsvir edək. Bu, 4000-dən 5000-ə qədər uzanan ədəd oxudur. İndi yüzlükləri işarələyirik, yəni 4100, 4200, 4300, 4400. Bu ardıcıllıqla 4900 və nəhayət 5000. Əgər biz bura bir rəqəm təyin etmək istəyiriksə, onu ədəd oxu üzərində göstərməliyik və beləcə hansı ədədə daha yaxın olduğunu tapmalıyıq. Yəni o 4000-ə yoxsa 5000-ə daha yaxındır. Məsələn, əgər biz burada bir ədəd düşünsək, həmin ədəd nə olur olsun, ən yaxın minliyi neçə olacaq? Deməli belə, göründüyü kimi bunun ən yaxın minliyi 5000-dir və bu 5000-ə ən yaxın minliyə yuvarlaq oluna bilər. Lakin, əgər biz bu yerdə bunun kimi bir nöqtə təyin etsək, buna ən yaxın olan minlik 4000 olacaq. Bu zaman bu ədəd 4000-ə yuvarlaq olunacaq. Çünki aydın görünür ki, bu 5000-ə nisbətən 4000-ə daha yaxındır. İndi isə gəlin öz ədədimizə nəzər salaq. Bir rəqəmi təyin etməklə bunu ədəd oxu üzərində hara yazılacağına diqqət edək. Gəlin təyin edə biləcəyimiz ilkin ehtimal olunan rəqəmi 0 götürək. Bu zaman ədədimiz 4029 edəcək. Deməli, ədədin mövqeyi 4000 və 4100 arasında olacaq. Bu, 4000-dən böyük olsa da, 4100-dən kiçikdir. Buna görə də onu təxminən burada qeyd etmək olar. 4000-ə 4100-dən bir qədər yaxın. Bu ədədə baxdıqda görmək olur ki, bu 4000-ə daha çox yaxındır və bunun ən yaxın minliyi 4000-dir. 5000-ə yaxınlaşması böyük bir məsafə alır. Deməli, 0 cavabı yanlışdır. Bunu silirik, çünki 0 doğru deyil. Əslində, 10 rəqəmin hamısını yazmalı olduğumuzu düşünmürəm. İndi aşağı hissəyə nəzər salaq. Gəlin, ədəd oxuna baxaq və bunlardan hansı hissə 5000-ə daha yaxın olduğunu tapaq. Mərkəzə təyin edə biləcəyimiz qiymət 4500 olacaq və bundan böyük olan hər hansı ədəd 5000-ə yuvarlaq olunacaq. Mərkəzi nöqtədən başlayaraq 5000-ə yuvarlaq ediləcək. Deməli, burada olan qiymət 4500 olacaq. Bəs bura hansı ədədi və ya hansı rəqəmi təyin etməklə 4500-dən böyük ədəd ala bilərik? Çünki bundan kiçik istənilən ədəd aşağı qiymətə yuvarlaq edilir, yəni 4000-ə yaxındır. Gəlin yoxlayaq, bura 5 təyin edək. 4529 ədədi 4500-dən sonra gəlir. Ədəd oxunda onun yeri təxminən burada ola bilər. Çox yaxın olmasa da, lakin 5000-ə yaxındır, deməli 5 uyğundur. 5 rəqəmini biz istifadə edə bilərik. Bəs 4 rəqəmi? Əgər biz bura 4 təyin etsək, cavabımız 4400 olacaq. Bu ədəd 4500-ün soluna düşür. Bu xətt 4400-dür. Bu isə 4500. Bu nöqtə isə hardasa təxminən burada olacaq. Və 4000-ə yuvarlaq ediləcək. Bu mərkəzə də yaxındır. Lakin 4000-ə də bir qədər yaxındır. Onun ən yaxın minliyi 4000-dir. Bu halda 4 uyğun gəlmir. 5 isə işimizə yaradı və düşünürəm ki, burdan başlayaraq ədəd oxu olmadan misalı həll edə bilərik. Əgər 4400 kiçikdirsə, əlbəttə ki, 4300 də çox kiçikdir. Eləcə də 200 və 100, biz artıq 0 yüzlüyü də yoxladıq. Mövqeyi təxminən burda idi və çox kiçik idi.
lakin 4529 uyğun gəlir. Bu bir qədər böyükdür və bundan daha böyük olanlar 5000-ə daha da yaxınlaşır. Yüzlüklər mərtəbəsində 5-dən böyük olan istənilən qiymət bizi sağa doğru daha da yaxınlaşdırır. Belə ki, 5 və ya 5-dən böyük hər hansı bir rəqəm bura uyğundur, yəni 5000-ə yuvarlaq edilə bilər. Deməli, 5 və 5-dən böyük rəqəmlər 6, 7, 8 və 9. Bütün bunlar bizim yüzlüklər mərtəbəsində ədədi ən yaxın minliyə, 5000-ə yuvarlaq etmək üçün təyin edə biləcəyimiz mümkün olan rəqəmlərdir. Cavab kimi 5, 6, 7, 8 və 9 uyğundur.